Necə deyirlər, vaxt ötdü, vədə yetişdi, vaxtın vədənin tamamında yenə də görüşünüzə gəldik. Bugün də studiyamız qonaqlı, qaralıdır, maraqlı bir həmsöhbətlə görüşünüzə gəlmişik. Bugün el məclislərimizin bəzəyi, aşıq sənətinin, belə deyək ki, azman sənətkarı, böyük sənətkarı Aşıq Hüseyn Saraçlıdan söhbət əsasıyıq. Bildiyimiz kimi, Ustad Aşıq Hüseyn Saraçlı Borsalı Aşıq mühitində özünə məxsus xüsusi bir yeri var, yer tutan sənətkarlardandır. Aşıq Hüseyn Saraçlı nəinki Borsalı Aşıq mühitində, ümumilikdə bütün Azərbaycan aşıq sənətini özündə birləşdirən, ehtiva eləyən böyük sənətkardır. Aşıq Hüseyn Saraçlı eyni zamanda Güney Azərbaycanda da və həddindən artıq sevilən sənətkardır. Onun ifaları öz dövründə də, öz sağlığında da və dünyasının dəyişəndən sonra da həmişə bir məktəb statusu daşıyıb. Yəni, aşıq sənətinə gələn bir çox şəhidlər, məsələ onun ifaları ilə müxtələşiblər. Və qonağımız bugün Aşıq Hüseyn Saraçlının, belə deyək ki, doğulduğu, boya başı çatdığı Saraçlı kəndindəndir və Rəşad Əliyev, elə qısacası Rəşad Saraçlı deyək, çünki Rəşad Aşıq Hüseyn Saraçlının, belə deyək ki, sevənlərindəndir, mən deyərdim ki, onun bir nömrəli təbliğatçılarındandır və Rəşad həm də gənc olmasına baxmayaraq, həm də aşıq sənətini yaxşı bilən gənclərdəndir, həm belə deyək ki, aşıq sənətinin metodikasını gözəl bilir, hava-hava zadları gözəl bilir. Rəşad bəy, xoş gördük, xoş gəlmişsiniz studiyamıza. Salam, sağ olun müəllim, ilk öncə sizi salamlayıram. Təşəkkür edirik. Rəşad bəy, Aşıq Hüseyn Saraçlıdan söhbət açmaq istəyirik. Siz də Saraçlı kəndində dünyaya göz açmışsınız. Ümumiyyətlə, Aşıq Hüseyn Saraçlı sizin üçün bir həmkəndlidir, yoxsa doğrudan da elə sizin kəndinizdə doğulub, boya başa satan və oradan səsi bütün hər yerə yayılan bir böyük sənətkar? Sağ olun müəllim, çox düz buyurursunuz. Hüseyn Saraçlı bizim kəndçimiz olmağıyla yanaşı Türk dünyasının azman bir sənətkarıdır. Hüseyn Saraçlı ilə mən doğulduğum bir gündən fəxr eləmişəm. Çünki o, nəinki Borçalıda, bütün dünyada elimizi, obamızı tanıdıb və 20-ci əsrin müqəddəs ustadlarından biri olmuşdur. Bildiyiniz kimi, Hüseyn Saraçlı 1916-cı ildə anadan olub Borçalı mahalının Saraçlı kəndində. Atası Qurban Hasanoğlu Borçalı mahalının bələdiyyə məclisinə Hümbət Sosial Demokratlar Partiyasından deputat seçilir. Hüseyn Saraçlı 23-25-ci illərdə Molla məktəbində, daha sonra ibtidai məktəbdə dərsə gedir. Sonra 31-ci il fevral ayının 15-də atası Qurban kişi Cəhmatın gözü önündə, qalxama arxının üstündə, Qaraqayanın döşündə güllələnir. Hüseyn Saraçlının 15 yaşı olur. Zəmxan Yaqubun kitabında şair orada qeyd edir ki, Hüseyn Saraçlının öz xatirələri var ki, deyir, atamı gözümün qabağında güllələdilər. Bəli, atasını gözünün qarşısında güllələyirlər. Atası burada rəhmətə gedir, obisi tərəfdən qardaşı dünyaya gəlir. Atanın oğlunu, adını Hüseyn Saraçlının qardaşı dünyaya gəlir. Bəli, Hüseyn Saraçlının qardaşı dünyaya gəlir, atanın adını oğula qoyurlar. Qurban Qurbanoğlu Həsənov. Bəs indi həmin o qardaşı sağdır, yoxsa dünyasını dəyişir? Xeyr, dünyasını dəyişir. Səhv etmirəmsə 89-cu ildə dünyasını dəyişir. Amma aşıqlıq eləmədi. Xeyr, o aşıq olmayıb. Hüseyn Saraçlı gil 7 qardaşdılar, 7 qardaşdan tək Hüseyn Saraçlı aşıq olur. Bəs o qardaşı nə işdən məşğul olur? Qurban kişi. O da elə kənddə savxozda çalışıb. Bir də nənəsi ilə bağlı sizin bir bildiyiniz var, deyiləsi. Bəli, Hüseyn Saraçlının nənəsi Güllü xanım oğlunun güllələnəndən sonra başından qopan sümüyü götürür gizlincə sandıqda saxlayır və sümüyə baxıb ağlamaqdan gözləri kör olur. Bəs Hüseyn Saraçlının atası Qurban kişi ilə bir yerdə güllələnən kim olur? Naibov İsmail olur. O, 23 gün Hüseyn Saraçlının atasından əvvəl güllələnir. Yanvar ayının 20-sündə. Onun nəyəsində güllələyirlər bəs? Onu belə mən bildiyimə, eşitdiyimə görə, eldə danışdıqları görə, o vaxt eldə, obada silahları cəhmatdan yığışdıranda o silahını hökumətə təhvil vermir və gizlədir. Sonra əl altından satqınlar tərəfindən öyrənilir ki, bəs bu silahı gizlədir. Rəşad, bir söz soruşum. Borçalı aşıq mühitində kifayət qədər böyük ustad aşıqlar olub, elə Hüseyn Saraçlının dövründə də. Məsələn, Hüseyn Saraçlıya səfələmirəmsə qulluq eləyən aşıq Əhməd və Məhəmməd. Xındı Məhəmməddən sonra aşıq Hüseyn Saraçlıya qulluq eləyib. Yoxdur barabar qaydı
şarayama. Bak da farey başına gümüş kemer kurşuyorsan, İndir beller kuş şarayama. Ay bala bala ölürüm ben, ay bala bala yanırım. Seni seven eynen yer dünyada malı, öpünüm yüzümde lay şarayama. Ay bala bala ölürüm ben, ay bala bala yanırım ben, hanım bala ölürüm ben, ölürüm ben. Ve kifayət qədər böyük ustad aşıqlar var. Amma mənim üçün həmsə məsələn Hüseyin Sarraçlı bir addım, bir pillə, bir köynək öndə olan aşıqlarımızdandır. Borsalı aşıqlarına nəyindən seçilirdi ki, məsələn, belə deyək ki, könüllərə daha yaxın idi? Çünki Hüseyin Sarraçlı təbii xalqın dilindən gələn el dilində danışırdı. Dastan danışırdı və yaxud qaravəlli danışırdı. Bir dən dastanın elə bir yerində elə söz deyir ki, cəhamatı yormur, daha da güldürür, şənləndirir. Xoş əhval ruhiyə yaradır. Görmüşdün mü Hüseyin Sarraçlını məclislərdə? Xeyr, çox təəssüf ki, görməmişəm. Mən dünyaya gəlməmişdən bir il öncə Hüseyin Sarraçlı dünyadan köçür. Bu, məsələn, kənddə keçədə nə danışırlar? Hüseyin Sarraçlının o məclis girdiyindən, dastan danışmağından, məclis aparmağından nə söyləyirlər, nələr danışırlar bu dəqiqədə? Məsələn, unudulmur onlar. Hüseyin Sarraçlıdan çox əhvalatlar danışırlar. Məsəl üçün, birini Əhməd Sadaqlı 96-cı ildə bizim kənddə bir yubileydə iştirak eləyərkən orada bir əhvalat danışıb. Sonra da mən Aşıq Sabir Sarraçlıdan soruşdum onu. O da təsdiqlədi və Kövrək Murad da təsdiqlədi. 64-cü ildə Hüseyin Sarraçlı bildiyimiz kimi Göysə mahalına gedir. Yanında da şairdi Əhməd Sadaqlı. Gedirlər orada məcəl. Kövrək Murad daşıb Hüseyin Sarraçlıya. Bəli, Hüseyin Sarraçlının 18, bəzi yerdə 14 yazırlar, ancaq 18 dənə şairdi olur. Ən axırıncı şagirdlərindən. Bəli, ən axırıncı şairdi Kövrək Muraddır. Nəhayət 64-cü ildə məclisi keçirirlər. Məclisi keçirdikdən sonra Hüseyin Sarraçlı Əhməd Sadaqlıya deyir ki, bəs Əhməd bala deməzsizmi, Göysə mahalına gələrsiniz, Göysə mahalı şeir ocağıdır, səs sənətinin beşiyidir. Bəs burada Aşıq Ələsgərin məzarını ziyarət eləməmiş getsək, bizim üçün böyük günah olar. Amma sazları evdə qoyaq ki, aşığın üstünə saz aparmaq olmaz. Elə də gedirlər Ələsgərin məzarını ziyarət edirlər. Geri qaydanda gəlir görürlər ki, Aşıq Ələsgərin oğlu talıb, kəsib qapının önünü ki, bəs deməzsizmi ki, Hüseyin Sarraçlı Borçalıdan Göyçəyə gəlib Ələsgər ocağının qonağı olmayıb. Yəni, siz mənim qonağımsınız, sizi buraxan deyiləm. Elə də gedirlər Aşıq Talıbın qonağı olurlar, Aşıq Talıb bunları yaxşı qonaqlayır. Əhməd Sadaqlının söylədiyinə görə bir 30-40 nəfər olur. Başlayırlar oxumağa. Məclisdəkilərdən biri durub ayağa deyir ki, bəs bura Ələsgər ocağıdır. Gərək elə bir söz danışılsın ki, burada çox eşidilməmiş, yayılmamış yeni bir söz olsun. Bəli, sizə xəbər verəcəm Aşıq Ələsgərdən. Aşıq Ələsgər bir gün bir toya aparırlar bunu. Bir ağanın toyu olur. Bu toyda yaxşı iştirak edilir. Bunun qızına da tərif deyir. Gətirirlər başdan ayağa buna bir qat libas verirlər. Yaxşı para papaq, vəznəli çuxa, arxalıq, sallama kəmər, gümüş xanşal, məs qondarğa buna peşkəş verirlər. Daha öz paltarını qoyur xurcuna, xeyli də pulu olur. Bu paltarla evə gəlir. Evə gələndə arvad görür ki, Ələsgər ayrı cürə nişanda gəlir. Bu getdiyi paltar deyil, bu hancar işdir. Uşaqları bir-birinə vurur. Uşaqları ağladır, deyir, dədəniz ölsün, deyir, yetim qalın. Dədəniz də nə deyir, elə əyninə başına verir qazandığını. Daha demir ki, görək bu yetimlər nə geyinəcək, nə yiyəcək. Ay arvad, uşaqları zadı niyə qırıb batırırsan? Yenə fikir vermir Ələsgərə. Deyir, ay arvad, uşaqları qırıb batırma. Bu paltarı bir ağanın bəyin belə qızına tərif dedim. Bu paltarı, bu livası mənə bağışladı. Qorxma, ona binəm də pul gətirmişəm. Dedi, nə yaxşı tərifdənsən. Doğrudan da talar deyib ki, çıra dibinə işıq salmaz. O tərifdən bə mənə niyə demirsən?
Aya baş üst darbatı niye demirem? Sana da değil. Sazı köyneğinden çıkardım. Sazın zil bentlerini kökelleyip 14 mukamı başta tamam eyleyir. Götürüp burada bir Kürdü garaylıya ne okuyor tarafından Erzeyli'ye hoşbaht olur. Elinden haberin var mı? Ağrın alma, ağrın alam. Dört bir yanın bahşa söğüt. Dört bir yanın bahşa söğüt. Şununla haberin var mı? Niye dilber derdin almay, derdin almay, derdin alam. Dört bir yanın bahşa söğüt, külünle haberin var mı? Külünle haberin var mı? Mən sadaqlı deyir, mən özlüyümdə düşündüm ki, mən 2 ildir bunun yanında şəhidəm. Görən ustad nə oxuyacaq burada? Burdakıların hər biri söz sərrafıdır. Ancaq elə deyir, durdu növbəsi çatanda ayağa, əlini bir bığına şığal çəkdi, meydana girdi, 60 bənd şeiri dalbadal bir nəfəsə dedi. 60 bənd şeiri deyəndə elə onunla da deyir məclisin yekunu vuruldu. O düşdü, ustad bu şeiri mənə də ver, bu ustad bu şeiri mənə də ver. Deyir ki, xeyr, mənim Qızıl Hacılda toyum var, sabah ora yetişməliyəm. İstəsəniz gələrsiniz, Saraçılda verərəm. Yəni hayat biz deyir Göyçədən yola çıxdıq, sağollaşdıq. Yolda ustaddan soruşdum ki, ustad, mən 2 ildir sizin yanınızda şəhidəm, ancaq belə bir söz eşitməmişdim sizdən. Onda mənə qayıtdı ki, bəs Əhməd bala, sən eşitmədiyin sözlər çoxdur. Mən Fəxralı şair Nəbidən və Vergili şair Hüseyn Saraçıldan elə dərin kəlamlı sözlər öyrənmişəm ki, indinin cavan aşıqları bəlkə də bir həftə oxusa əzbərləyə bilməz. Sözün yeri gələndə yadıma düşür. Və Əhməd Sadaqlı burada deyir ki, mən öz boynuma alıram, mən Əhməd Sadaqlı olaraq 32 ildə, 96-cı ildə danışıb. Bu 32 ildə mən həmən şeiri doğru dürüst əzbərləyə bilməmişəm. Şeir yazılı surətdə məndə durur. Mən İlxan Məmmətli ilə söhbət eləyəndə İlxan Məmmətli dedi ki, bəli, 82-ci ildə mən də Ləsgər Ocağının qonağı olanda bu əhvalatı orada mənə də danışdılar. O səfərdən sonra danışıblar. Bəli, bəli. Rəşad bəy, biz siz soruşun. Bax, Borsalı aşıqlarında, məsələn, tutaq ki, aşıq Komandar Əfəndiyevin öz dəstək xətti var. Məsələ, haqqında danışdığımız Aşıq Hüseyn Saraçlının öz dəstək xətti var. Elə Xındır Məmmədin öz dəstək xətti var. Məsələn, amma Aşıq Hüseyn Saraçlının o repertuarı, həm oxuduğu hava-havazat sözlər və çalğısı biraz ağır, biraz ləngər ifalardı. Bu sizcə niyə? Bəlkə özün dediyi kimi elə o dərd məni aşıq elədi. O atasının gözün qabağında güllələnməyi, məsələn onun o sənətdə o ağır yana havalar çalmağına vadar elədi. Belə demək olarmı? Bəli, tamamilə haqlısınız. O necə deyərlər, dərd çəkməyənin dərddən xəbəri olmaz. Onu doğru buyurursunuz, o elə dərddən öz dərdini layla deyə-deyə saza sinək. O fikir verirsiniz, onun şəhidlərdir hamısı da eyni Hüseyin Saraçlı yolu gedir. Özünü zeyfə eləyirdisə də şəhidlərdir. Gəlin bu yerdə ustadın bir baş sartelindir, niyə iş? Olar mı? Olar. Ondan sonra söhbətimizi davam etdirək. Sen kıyılsın, düştün.
yaralıymışsın. Cavanlıkla yanmışım. Aman aman ay aman aman ay kaşıca. Değerli dinleyicilerimiz, Aşık Hüseyin Saraçlı'nın ifasında bir baş partiyeli dinledik. Konağımız Aşık Hüseyin Saraçlı'nın sənətinin sözünün vurğunu Rəşad Saraçlı'dır. Rəşad Aşık sənətinin təbliğatçılarındandır. Eləcə də Borsalı Aşık mühitinin, ümumiyyətlə Azərbaycan Aşık sənətinin təbliğatçısıdır. Rəşad, bir növbəti bir sual vermək istəyirəm. Aşık Hüseyin Saraçlı'nın özünün yaratdığı bir dastan var. Onunla bağlı istəyərdim səndən soruşam. Öncə istəyərdim dastan haqqında danışasın. Bəli, Sabalan müəllim, çox sağ olun. İki dastan yaradıb Hüseyin Saraçlı. Biri Gürcü qızından qaçaq kərim, biri də Bimar Günlar dastanıdır. Bimar Günlar dastanı da belədir ki, Qazağın Əski Para kəndindən Bimar Mehralı adında bir şair, onun əsl kökü Qazaqdan sürgün olunub Qırğızstana. Bu Bimar Mehralıya ki, Tiflis gözəli Günlar xanımı buta verirlər və Günlar xanımın sorağı ilə Bimar Mehralı gəlir çıxır Saraçlıya. Hüseyin Saraçlı'nın üstünə ki, bəs elçilik eləsinlər, Günlar xanımı tapsınlar, bimar üçün alsınlar. Elə də Hüseyin Saraçlı gedir elçilik eləyir, Günları bimara alırlar, Qırğızstanda da gedir toyunu eləyir, daha sonra dünyaya gələn övladının adında Hüseyin Saraçlı qur, dastanı bu formada yaradıb. Yəni geniş bir dastandır, iki dastanı var, iki də aşıq havası yaradıb, biri Qürbəti Kərəmi, biri də Bağdat Dubeyti. Thank you.
şehit yavaşını alasa da hele gider, hele gider, hele gider. Olan dur gel savak oldu, yandı bayrim çabam oldu, kadan alayım çabam oldu, çabam oldu. Hüseyin Sarraç'da Köroğlu Xan aşığıydı. Yaxşı dastan danışırdı və ən əksisi də o Köroğlu dastanını elə belə xüsusi danışırdı ki, elə bil ki, səhnədə ən azı bir 10-15 nəfərlik heyətdən ibarət aktyorlar oynayır. Amma sonra bu Borsalı aşıqlarında bu təkrarlanmadı. Deyə bilərsiniz mi onu? Məsələn, Hüseyin Sarraç'dan Məhəmməd Sadaqlı ilə danışdığı dastan var, Əhməd Sadaqlı ilə danışdığı dastan var. Amma digər Borsalı aşıqlarında mən o dastan ləzzətini digər Borsalı aşıqlarından almadım. Niyə? Bax, onu da öyrənmək istəyərdim. İndi belədir ki, aşıqlar dastan o qədər danışmır, dastana olan maraq azalıb. Bir də ki, bayaqlar dedim, Hüseyin Sarraçlı çünki el dilində danışırdı. Mən bir dəfə şəhidindən soruşdum, Hüseyin Sarraçlının niyə danışığı daha çox sevilir, dastan danışığı. Çünki Sabir Sarraçlı mənə dedi ki, Aşıq Hüseyin həmişə deyərdi ki, oğul, dastanı necə var, olduğu formasında danışmaq lazımdır. Day, kitab dilində danışmaq lazım deyil. Kitab dilində danışsan, olarsan müəllim kimi. Məktəbdə şagirdə dərs demirsən ki, o da insanlara bir o qədər xoş gəlməz. Ona görə də ləhcə ilə danışdığı üçün, qaravəllisi, atmacalı belə danışdığı üçün mən elə gəlir ona görə daha çox sevilir. Köroğlu'dan bir parça sizə xəbər verəcəm. Köroğlu'nun sədəsi hər tərəfi bürümüşdü, aləmə yayılmışdı. Bir nəfər Abdülxoca olur. Abdülxoca mal düzəldir ki, Hindistana adlasın. Ancaq Köroğlu'nun sədəsi pis gəlir. Deyirlər ki, yolu kəsir, mal mətahı yar eləyir, buraxır. Eləsi də var deyir ki, bütün təmiz alır. Dedəyəm, malımı aparıb yağıya verəcək. Burada biraz da ucuz satarım, burada satarım. Bu ili mal mətahını satdı, getmədi. Dalki ili 7 qatar qəflə düzəltdi. Dedəyəm, Köroğlu deyilən nə böyük adamdır ki, Köroğlu da məni kim adam deyilmi? Köroğlu məni öldürərsə, bu da böyük adlı ki, Abdülxocuyu Köroğlu öldürdü. Mən Köroğluyu öldürərəmsə, Xotyardan böyük anəm alaram. Bəli, qəflə qatırı çəkib yola düşür. Neçə gün yol gedirsə, orasını bir Allah bilir. Gedib düşürlər o yerə ki, Köroğlunun sərhəddidir. Buradan mənə qoyurlar keçməyə. Keçən vaxtda ancaq gözü elə çanılı bildi. Köroğlunun adını eşidib, üzünü görməyib, çeşidini örgənibdir ki, bəli, bu nişanda bir adamdır. Gözünün altından baxır, çanılı belə doğru ki, gəlib gedən yoxdur. O günü də Köroğlunun adı bəlli dəlləri Ərzuluma, Talana, Balğana gedir. Dəmirçoğlu, Dəli Hasan, Ayvaz Balı, İsa Balı, Kosa Səfər, Halay Pozan, Tuf Dağıdan, Yüzüydə Girici, Yola Sığışmaz. Adı bəlli dəlləri o günü Talana gediblər, Ərzuluma, Talana, Balğana. Buradan bunları gözləyir Köroğlu, Aqqayada təkcə oturub ki, görüm dəllər nə gec gəldi. Belə baxdı ki, bu tərəfdən böyük toz duman qalxdı, böyük karvan gəlir. Əmir verib Dəli Meytərə, Qıratı yəhərrə, Qıratı yəhərrədir. 17 ziri təngini möhkəm eləyib, qılıç qalxan Amut, Liza, Şeşbər, Yayoxu, Gürz, o vaxtın silahı bunlarıydı. Silahlanıb atı sürür karvana doğru. Ancaq Abdülxoca belə baxdı ki, bir atlı gəlir. Elə bil ki, bir dəli dağdır, dumanı başına alıb gəlir. Dedi, ha, deyilənə görə deyəsən Köroğlu bu olacaq. Yetirdi Köroğlu, heylə karvanı anasını satdığım dedi. Kimdir bu karvanın sahibi? Bəli, Abdülxoca irəli durub. Nə buyurursunuz, karvanın sahibi mənəm. Aya bilirsən mi bura haradır? Dedi, haradır, yoldur, gedirəm da. Fəh, fəh dedi. Aya Köroğlu adı eşitmiyib, sən dedi, eşitmişəm, nə olsun ki? Aya bə bilmirsən mi ki, onun torpağından keçən, sərhəddindən keçən, badı xaraç gömürük verməsə keçə bilməz. Aya belə deyinən dedi, 50 civinə atıb, arxalığın civindən bir qara şahalıq çıxartdı. Belə attı, gəldi bunun qucağına çüşdü yəhərin üstündə. Köroğlu 50 aldı ki, bir qara şahalıqdır. Bu da sənin anəmin. Köroğlu belə baxdı, bu məni nə saydı, bir yandan çox xoşuna gəldi ki, bu mənə, məndən heç qorxmadı, bu mənə bu şayı verdi. Bu tərəfdən də çox acığı tutdu ki, bu dəyəm məni heç saymadı. Götürüb geri atır, xoca dedi, ala dedi, bunu saqqıza verərsən, gecə karvan gedəndə çeyniyərsən ki, yuxun gəlməz. Bəli, Köroğlu götürüb Abdülxocaya nə deyəcək? Abdülxoca nə cavab verəcək?
İndi sədi bala, de görüm, Abdülxoca olursan, yoksa Köroğlu? Köroğulluq sizə yaraşır. Eyvallah, çox doğrudur. Mən Köroğluyam, Köroğlu da məni kimi bığlıydı. Sən də Abdülxoca ol günən, götürüb burada Köroğlu nə deyəcək? Üstümen düşür bana dalanım böyle bel yana yay bel yana yay bel kalanım böyle bel yana yay bel şanlı bir elden geldim sana töhmalım böyle beziryan 500 tümen düşür bana kalanını böleh bezirgan. Dede rahmetliğin oğlu dedene deden borçludur. Hele 500 manat ortadan götürürsen. Kalanına da yarı böleh. Kulak as kulak as dedi. Sözün cevabı söz olar. Götürüp Abdülxoca ne diyecek? Çox gözəl təşəkkürümü bildirirəm. Bunu da qeyd edək ki, ustad 1980-ci ildə də Gürcüstanın əməkdar mədəniyyət işçisi fəxri adına da layiq görülmüşdü və onun irsi də bu gün yaşayır. Həm aşıqlar onun irsini yaşadır. Dünyasını dəyişmiş bütün ustadlara biz rəhmət diləyirik, hamısına rəhmətlə anırıq və sənə də təşəkkürümü bildirirəm ki, bu gün studiyamızda iştirak elədin və az da olsa biz ustadı andıq, xatırladıq, onun haqqında söhbət açdıq. Çox sağ olun Savalan müəllim. Bir daha sizə təşəkkür edirəm bu böyük ustadı yad etdiyiniz üçün. Təşəkkürlər bir daha Rəşad. Çox sağ ol, var ol. Çox sağ olun, təşəkkür edirəm. Dəyərli dinləyicilərimiz, studiyamızın qonağı Əliyev Rəşad Sadaşdı. Rəşad Aşıq Hüseyin yaradıcılığının təbliğatçısıdır. Ümumiyyətlə, sazımızın, sözümüzün təbliğatçısıdır. Ən əsası, biz bugün ustadı yad elədik və ifalarını təqdim etdik. Verilişi Savalan təqdim etdi, rejissorumuz Tahir Salmanov idi. Sağ olun, sağlıqla qalın.